Görmüşəm də sürməyə bir də qardaşım sənə. Sən başını sürəmi sən lan? Allah mən trasla istirir, mexanik istirir avtomat. Liboy adamla sürəm. İşinə məşğuldur. Açardan sürəm. Gördüm də bəxşinə bir də. Ay. Ha, oğlan axtarıram. Boy 1.80 olsun, biraz da bədənin olsun. Yaraşa. Zarafatım. Tema yani sen. Bakarsın. Haracıyız. 1.75 olsa da.